Tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanları yekunlaşdı. Saat 11:00-da başlayan və 3 saat davam edən imtahanlarda 18.367 şagird iştirak edirdi. Yenə də şagirdlər üçün ən çətin suallar riyaziyyat fənnindən olub. Çox yaxşı keçdi. Hər şeyi yazdım riyaziyyatdan, əməllə başladı. İndi inşallah nəticələr yaxşı olar. Hansı qrup hazırlaşdı? İkinci qrupa. Ən çətin fən hansı idi sənin üçün? Azərbaycan dili və riyaziyyat. Riyaziyyatdan heç nə yaza bilmədim, çünki bilmirdim. İngilisini Azərbaycan dilini yazdım. Neçənci qrup hazırlaşdın? Mən 5. İngilis dili yaxşı idi. İnşallah da oradan daha çox yığmış olaram. Ən çox, ən çətin fən hansı idi? Riyaziyyat. Hamısını cavablandıra bildin? Bəli. Açıq suallar təəssüf ki qaldı, amma nəyə bilirəm yazdım. Necə keçdi? Çox yaxşı keçdi. Doğrudan? Hı-hı. Hansı qrup hazırlaşırsan? Üçüncü qrup. Hansı fən sənin üçün daha çətin idi? Riyaziyyat biraz. Gözəl keçdi. Hansı qrup hazırlaşırsan? Birinci qrupa. Beynəlxalq əlaqələ. Ən çətin fən hansı oldu sənin üçün? Riyaziyyat. Xatırladaq ki, imtahanlar dünən də baş tutub. Ümumilikdə 15-16 aprel tarixlərində keçirilən imtahanlar 25 şəhər və rayonda təşkil olundu.